Mən niyə görə gedib cinayət törədim Əliyəm orada? Öz işlərim, öz vəzifə borclarım mənim boynuma qoydu. Şunuzlar yoxdur, çıxartdılar, dağıtdılar. Yenə Sovetdən qalma var idi. Kanalımıza Səbirabad rayon Şəhriyar kənd sakini Namiq Fərzəliyev müraciət edərək bildirir ki, o 60 sot pambıq sahəsi əkib. İndi isə sahəsinin susuz qaldığını və əkdiyi pambığın məhv olmaq üzrə olduğunu deyir. Şikayətçi onu da əlavə edir ki, suvarma kanalı naməlum səbəblərdən vaxtı-vaxtında təmizlənmir və aidiyyatı qurumlar öz üzərinə düşən öhdəliyi onun üzərinə atır. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək onun sahəsinə su verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Fərzəliyev Namiq, Səbirabad rayon Şəhriyar kəndində yaşayan, üzümü tuturam Cənab Prezident və Milli Təhlükəsizlik Nazirliyinə təcili kömək istəyirəm. Çox acınacaqlı vəziyyətdəyəm. Məni çox pis vəziyyətə qoyublar. Cənab Prezident, baxın, bu pambıqdan tökülən güllərdir. Bunun səbəbkarı su idarəsidir. Şafiq, Adil və kənddə də onların işçiləri var. Kanallara nəzarət edən. Dəfələrlə müraciət olunub. 16.52 qaynar xəddinə də mən müraciət eləmişəm. 2 gün öncə. Qeyddə var mənim bütün səs yazılarım. Xahiş edirəm, baharduz və tədbir görülərdə təcili surətdə. 60 sot, 5 bəş ailəyə düşən 60 sot cəmi mənim əkin sahəm var. Cənab Prezident, çox sağ olun ki, siz pambıqçılığa belə təkan verdiniz. Əmr verdiniz ki, pambıqçılıq inkişaf etsin. Bu yonca idi bu yerim. Mənim yonca yerimə su vermədilər, dedilər Prezidentin fərmanı var, pambıqçılıq inkişaf eləməlidir. Mən də hamı kimi qənaətə gəldim ki, mən də pambıq əkim. Su bir haldakı pambığa yəni yönəlib, mən də oradan yararlanım. İndi bahardır. Baxın, baba, gör mənim pambığımı nə günə qoyublar, bax. 70 sentiner, agronomlar buna 70 sentiner proqnoz qoymuşdur. İndi isə deyirlər, 40 sentiner verə verməyədir. Mən beblə zülüm çəkmişəm, ailəm, uşağımdan mən bunun dibində bir dənə alaq qoymamışam, qoyublar küsünə. Mənə 1 qram su vermirlər ki, mən yerimi suarım. Düz 10 gündür yalvarıram, yaxarıram, baş üzə dönün, mənə su verin. Hətta dedim, mənim motorum üçün. Motor dedilər, tap motorla vur. Mənə deyirlər ki, get kollektordan vur. Kollektora razılaşmadım, çünki tapşırıq var, yerlər müddəşməlidir. Mən yeri niyə şor eləməliyəm, niyə yandırmalıyam? Yalvardım, heç olmasa, motorum üçün heç olmasa su verin. İndi də motorumu qoymuşam ora. 2 dənə su nasosu qoymuşam. Onun birinə kifayət eləmir. Mən səhəri diri açmışam. Motor sönür, təzədən kod deyirəm. Sönür, təzədən kod deyirəm. Mən başa düşə bilmirəm. Nə məsələdir? Bunlar niyə belə eləyir? Mən də istəyirəm ki, özüm öz çörəyimi qazanım. Mən heç kimdən, dövlət tərəfindən də mən istəmirəm ki, mən bəziləri kimi haram pul yiyəm. Mən öz əllərimlə, öz ailə uşaqlığımın zəhməti ilə dolanan adamam. Hamı da məni tanıyır. Əkmişəm, mən bu becərmişəm, mən bundan 5-3 manat pul gözləyirəm, quş ruzumca. Məni bu vəziyyətə niyə qoydular, cənab prezident? Xahiş edirəm artıq dərəcədə. Tədbir görülsün. Heç bir qaynar xətt bizə xidmət eləmir. Yalandan deyirlər, baxılacaq, amma baxan yoxdur. Reallıq göz qabağındadır. Bax, görün, pambıq nə günə qalır. Mənə deyirlər ki, get motoru qoy, qoy. Motorumu qoymuşam, 2 dənə motor qoymuşam, motor gecə 4-5 dəfə sönür. Bax, yenə də söndürməli olmuşam. Qurum su, yığıntı suyla məsli vururam, 1 dənə 80-da motorla. Qurum buradan gedir, götürür qoyur. Qurum salaqlara gedir. Mənim yerimə onun vurduğundan heç yarısı gedir, çıxmır. Mən başa tuta bilmirəm, kanallar təmizlənməlidir. Kanalları 50 yerdən bənd qırıblar. Evlə deyirəm ki, ay sülh nəzarətçisi. Gəlin onu qarpa eləyin. Mənə deyirlər, get onu sənətçinin. Mən də gedirəm vətəndaş, o da çıxır qarşıma, konflikt yaranır, dava düşür. Mən niyə görə gedib cinayət törədməliyəm orada? Öz işlərim, öz vəzifə borclarım mənim boynuma qoydu. Bu dəqiqə Sabır kanalı ağzına kimi gedir. Məqsəd nədir, niyə söz nizamlamırlar? Şunuzlar yoxdur, yenə Sovetdən qalma var idi. Çıxartdılar, dağıtdılar. Su
su işçisinin ixtiyarı ki, geçsin, nizamlasın, onu ora boş yerə qoymayırlar ki. Qardaş, başodunun bəzlə borcunu yerinə yetir də. 50 dəfə deyirəm, ay başodunun, göd olsun nizamla mənə su ver. Bax, bu dəfə, mənim acığıma dəstən suyu kəsdilər. Yenə İsrail aydın bundan biraz yuxarı idi. İndi Bakı edirmiş. Cavabları da mənə qoyulur ki, sən ağlığa gətirmə ki, sualda. Azala bilər arka bunu. Bu nə deməkdir? Hansı qərəzdir?